Müdafiə Nazirliyi Azərbaycan Silahlı Qüvvələrinə məxsus hərbi avtomobilin Kəlbəcər rayonunun Ermənistanla sərhəd ərazisində minaya düşdüyünü təsdiqləyib. Bu barədə APA-ya açıqlamasında Nazirliyin mətbuat xidmətinin rəhbəri Polkovnik Leytenant Anar Eyvazov bildirib. O hərbi avtomobilin minaya düşməsi vaxtını təsdiqləyib. Qeyd edək ki, Azərbaycan Silahlı Qüvvələrinə məxsus hərbi avtomobilin Kəlbəcər rayonunun Ermənistanla sərhəd ərazisində minaya düşməsi barədə sosial şəbəkələrdə məlumat yayılıb. Hadisə nəticəsində hərbiçilər arasında ölən və yaralananlar olması ilə bağlı dəqiq məlumat yoxdur. Bu barədə rəsmi orqanlar da hər hansı məlumat açıqlamayıb.